19 yanvar 2017-ci ildə Sənqazal sakinləri Bakı-Qazax magistral yolunu bağlayıblar. Buna səbəb piyada keçidinin olmaması və 3 gün öncə 2 az yaşlı uşağın həmin yolu keçərkən avtomobil tərəfindən vurulub öldürülməsidir. Əraziyə Qaradağ polis bölməsinin postpatrol əməkdaşları gəlib və 20 dəqiqə sonra Bakı-Qazax yolu avtomobillərinin istifadəsinə verilib. Vətəndaşlar yoldan kənarlaşdırılıb. Gəl saxlayıb bura dükkanına al, Yeah.